Salam dəyərli əziz izləyicilərimiz. Bu günləri Binə mərkəzdə 88 nömrəli məktəbin tam yanında, əsas yola tam yaxın dostlar. 4 sotda 6 otaqlı. 1 ilə 2-nin arası beton monolit. Şəxsi evdir dostlar. Şəxsi özünə tikilən evdir. Sadəcə pula ehtiyac olduğu üçün satışa çıxartmışıq. Dostlar, sizdən xahişim, ətraflı videoya sona çıxan izləyin ki, videonun sonunda da qiymət deyiləcək. Sənəti qupçadır. Yəni torpağın qupçası hazırdır. Evin qupçası da ki 260 manat, 270 manata evin qupçası çıxır dostlar. Evimiz 4 sotdadır. Tam küçənin üstündədir. Ətraf yaşayışdır. Qaz, işıq, su sayğacları hamısı yerindədir. Evimizin demək olar ki 70%, 60% işlər görülübdür. Beton kəmərdir. Yer istipoldur. İstipolu sistemi də çəkilibdir dostlar. Girişdə belə bir geniş koridorumuzdur. Aşağı mərtəbədəki mətbəxdir dostlar. Mətbəximiz geninə bolunadır. Həqiqətən də çox genişdir. Şəxsi evdir. Bütün sistemlər, xəttlər çəkilibdir. İstipolun da sistemi hamısı çəkilibdir. Toklarına kimi fikir verə bilərsiniz dostlar. Bu hissədə bizim qonaq otağımızdır. Belə bir geniş qonaq otağımız var. Pəncərələrinə kimi hamısı keyfiyyətlə iş görülübdür. Dəyərli dostlar, aşağı mərtəbədə bir mətbəx, bir qonaq otağı, iki dənə də yataq otağıdır. Bu hissədə bir yataq otağıdır. Burada bizim sanuzerimizdir. Buranın da istipolu çəkilibdir. Bu bizim ikinci yataq otağımızdır. Pilləkənin altında bütün sistem pilləkənin altına yığılıbdır dostlar. Kombisini kimi qoyulubdur. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbənin də polu istipoldur. Çox qəşəng keyfiyyətlə tikilibdir bu ev dostlar. Şəxsi evdir, özünə məxsusdur. Burada bir dənə belə bir yataq otağımızdır dostlar. Artıq qalıbdır gördüyünüz kimi də, yəni ki istipolu bax beləsinə sistemlərlə qoşulubdur. Yuxarı mərtəbənin sanuzelidir. Çorlu pollu yuxarıda gördüyünüz kimi atılıb. Bu yuxarı mərtəbədəki qonaq otağıdır. Bu da geniş qonaq otağıdır. Bu hissədən balkona çıxış yeridir. Balkonumuz da qəşəng genişdir. Məktəblə evin arası 100 metrdir dostlar. Bu da yuxarıdakı belə bir geniş yataq otağımızdır. Dəyərli izləyicilərimiz. Dəyərli izləyicilərimiz, evimizin qiyməti 250 min manata deyilir. İnşallah gəldiyinizdə real alıcı ilə danışıb razılaşmaq olar. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.